O da Allah Qur'anda rəhməti təcəlliyə gəlir buyuruyor. Hər kəs tövbə eləsə, yubəddilillah səyyiatihim həsənat. Allah onların səyyiatın həsəniyə təbdil eləyəcək. Günahların ibadət yazacağım Pərverdigar aləm buyuruyor. Çünki insan xalis tövbə eləyib qeydəmdə bəzi insaniyyəti bitək. Bitək bəzi insaniyyəti də günah qalmıyor ki. Necə ki sən görəysən bir aşğal yeri dönüb təbdil eləyəndə məzriyə və bir zaman aşğal töküb məzriyə təbdil etsən gül bitək də oradan gəndi gəlmir, gülü gəlir. İnsan ki vaxtı nəfsin bir dəfə yudi gül bitirə insanın nəfsində. Fər ruhun və reyhanun və cənnətun naim. Ruh reyhan olur insan. Gül bitirə insan. Allahu ekber.